Gecə saat 12-nin yarısı, masallıda, fəsəli keyfi, uyanana samovar qaynayır. Niyə? İstər atı evində, istərsə də mən masallaya gəlin gələrəm, eyni qanunlar işləyir. Yəni, Azərbaycan xalqının mentalitetidir. Ailə üzvləri, ailə başçılarımız, yəni ailəmizin bəyləri, oturduğu yerdə zakaz hava gəldi ki, biz fəsəli istəyirik. Aldız qayın arvadı düşmüşü cana, elə ayağa. Göz haqqınızı halal edin. Nəyə görə çəkib paylaşım, mən çox vaxt yemək paylaşmıram. Bu əl çatan bir şeydir. Bozarıqlı əllərdə əl çatan bir şeydir. Aldız. Allah sizi var ha, Allah sizi, səsim şurada olar. Allah sizi elə videodakı kimi mehriban eləsin. Amin. Yoxsa elədik. Gördüm. Qədir qiymət yoxdur. Ay, gəlin, gördüm. Gördüm, qaldız, gördüm. Biz bunlar üçün bu istidə ocağın qırağında. Gecə saat neçədir, gecə? 12 qalır 20 dəqiqə. Biz 12 dəfə fəsəli pişiririk. Cəmaat həyat yoldaşlarında bulvara aparır. Oturub kafedə çay içirlər. Bulvardan becdir də. Qarına da əzizləm, cənnət görmək istəyir Azərbaycana gəlsin. Masallıya gəlsin. Səmitxana gəlsin, Şarifəyə gəlsin. Atkananın evini. Atkananın evini, Allah var eləsin Atkananın evini. Allah onu böyükdə əsələməsin. İlahi, amin. Minə xanımın canım gözüm minnoşumuzu bizə çox görməsin, böyük əsəyəməsin. Əzizlərim, göz haqqınızı həlal edin. Buradan fəsəli. Gəl, yiyəcəm indi. Bəh, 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 bəh. Ay, xoşu. Bəh, hələ, hələ. Bəh, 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 bə